Müsahibim Xəzər Araşdırmalar Mərkəzinin rəhbəri Vəfa Quluzadədir. Vəfa müəllimin 70 yaşı tamam olubdur. Bugün onun 70 yaşlı ömrünə bir nəzər salacağıq. Vəfa müəllim, ilk gənclik devriniz harada keçibdi? Hansı təhsilindən təhsil alıbsınız? Harada təhsil alıbsınız? Necə keçibdi gəncliyiniz? Mən deməli 1940-cı il 21 dekabr akşam saat 9'da anadan olmuşam. Amma ki registrasiya 22 dekabrda olubdur. Ona görə vəsiqəmə görə mən 20 dekabrda anadan olmuşam Bakı şəhərində. Lakin bu 2-ci dünya müharibəsinin ərəfəsi idi. Mənim atam müharibənin birinci günlərindən cəbhəyə getdiyinə görə mən deməli anamla və nənəmlə Qazax rayonunun deməli Aslanbəyli kəndinə köçməli olduq. Çünki şəhərdə dolanmaq çox çətin idi. Bakıdan köçdünüz. Bakıdan, bəli. Və müharibə illərini mən kənddə keçirdim. Ona görə məsələn mənim uşaqlıq xatirələrim həmən o Aslanbəyli kəndi, orada olan dəyirman, çayın üstündə duran, mənim necə çaya hoppanmağım və sonra məni qaynaqçı arvadlar necə sudan tutub bayıra çıxartmaları, bunlar hamısı mənim yadımdadır, yemlik yadımdadır, uşaqlarla gedib yemlik yığardıq, indiki gənclər heç bilmir yemlik nə deməkdir. Amma o müharibə illərində o həm dadlı, həm də ki qidalı bir vitaminli bir deməli bitki idi. Uşaqlıq illəri orada keçdi, ondan sonra ki Bakıya qayıdandan sonra da, atam cəbhədən qayıdandan sonra oldum Bakı sakini. Əvvəl deməli yaşayışımız oldu kommunal bir evdə, Şors küçəsində, olduqca beynəlmiləl bir deməli həyətdə. Sovet hökumətinin deməli siyasəti ondan ibarət idi ki, şəhərin mərkəzində ziyalılardan başqa Azərbaycanlı olmasın. Erməni, Rus, ondan sonra onların üçdə birini də Azərbaycanlılar bəlkə təşkil edərdi şəhərdə. Ona görə danışıq dili rus dili idi, erməni dili idi, ermənilər çox idi. Onlar da düzdür rus dilində danışırdılar. Amma bu cür qatma qarışıq bir şəraitdə milli şuurun oyanmasına şərait yaradırdı. Bəli, belə bir qatma qarışıq şəraitdə Vəfa müəllim yeni yetmə oldu. Yeni yetməliyiniz necə olubdu? Bilirsinizmi, mən hesab edirəm ki, mən daima məsələn, İkili, ikiyə bölünmüş bir həyat yaşamışam. Səbəbi ondan ibarətdir ki, aldığım nənəmdən məlumatlar və tərbiyə mənim nənəmin ədalətsizlikdən ürəyi parçalanırdı. Çünki onun ərini öldürmüşdülər, onun qardaşlarını Sibirə sürgün etmişdilər ya güllələmişdilər. Yaxın adamları hamısı, deməli, bəy ailəsi olduğuna görə represiyalara məruz qalmışdı. O da bu barədə nə anamla danışa bilərdi, nə atamla. Çünki deyirlər ki, divarların da qulağı var, bunu danışmaq olmaz belə şeyləri. Mən onun üçün balaca uşaq, yəni belə bir pəncərə idim ki, o bunun hamısını mənə deyirdi. O barmağımla göstərir ki, bu divardakı Lenin deyir, cinayətkardır. O da deyir, bizim həyatımızı dağıdan, bizim qohumlarımızı güllələyən, bizi bu cür kasıb vəziyyətə salan, bilirsinizmi? Ondan sonra məsələn, mən pionerliyə qabul olunanda, mən getmədim. Bütün sinif pionerliyə qabul olundu, mən özümü xəstəliyə vurdum, getmədim. Bir müddət keçəndən sonra soruşdular ki, bəs sən niyə qalstuq taxmırsan? Mən dedim, buna görə ki, mən pioner deyiləm. Müəllimlər dedilər, sən dəli olmuşsan, nədir? Qalstuq, bir axı məni qəbul eləməmişsiniz. Deyir ki, daxilisi yoxdur. Sizin sinif qəbul olunub taxarsan onu. O bir epizod. Komsomola qəbul olunanda, mən deməli 7-ci sinifdə komsomola daxil olmadım. 10-cu sinif gələndə direktor həyəcan təbili vurdu. Bizim məktəb pis siyahıya, qara siyahıya düşəcək. Necə yəni biz, o da 23-cü məktəb idi. Yalvardılar mənə ki, mənə və bir iki dostum var idi. Mütləq gedin komsomola daxil. Tələbə oldunuz, tələbə Vəfa müəllim. Tələbədəki şərqşünaslıq fakültəsi, o artıq deməli, bu dövr artıq Xruşov dövrü idi. Bir balaca Stalin dövründən keçid dövrü idi. Bir balaca liberallaşma dövrü idi. O vaxtlar Sovet hakimiyyəti haqqında xeyli anekdot, söz söhbət, nəyisə danışıb danışmamaq. Bu şəraitdə sizə maraqlı, oxucuya maraqlı deməli, epizodlardan birisi Əbülfəz Elçibəy ilə mənim tanışılığım. Onda Əbülfəz Əliyev idi, Elçibəy deyildi. Və biz bir-birimizə Əbülfəz Elçibəy olduqca deməli, millətpərəst bir şəxsiyyət idi. Tələbə yoldaşı. Tələbə yoldaşım idi, bəli. Və olduqca Azərbaycanın, məsələn, mən də başa düşürdüm ki, Azərbaycan Rusiyanın koloniyasıdır, Elçibəydir. Və bu barədə, və bu ola bilsin ki, platformada bizim bir-birimizə simpatiya və, məsələn, tanışığımız inkişaf etdi. Və
Bəli, qutardınız bir tələbəliyi və Elçi bəy getdi xarici ölkəyə, siz də getdiniz Moskvaya. Mən getdim Moskvaya. Moskvada deməli, Moskvanın onda ən dissident institutu, deməli, Yaxın Şarq institutu idi. İnstitut Bližnjego Vostoka, akademiyanın. Orada çox parlaq bir mənim deməli müdafiəm oldu. Misir haqqında, Misir romanı haqqında və ümumiyyətlə müdafiədə bütün o Yahudi intellektualları yığışmışdı və mənim suallara, cavablarıma belə gürültülü alqışlardan cavab verirdilər. Onda Misir, İsrail, Yaxın Şarq münaqişəsi və s. bu cür məsələlər müzakirə olundu. Belə ilə Xarici İşlər Nazirliyinə getdiniz. Xarici İşlər Nazirliyinə mən hesab edirəm ki, mən təsadüfən düşdüm. Niyə görə? Çünki əgər bu Sovet İttifaqının Yaxın Şarqda ekspansiyası ilə üst-üstə düşməsəydi, mənim ana tərəfdən bioqrafiyam məni heç bir siyasi orqanda işləməyə imkan verməzdi. Ona görə, məsələn, Moskvadan deməli, kadravik deyilən Pyotr Falaleyeviç Uzlov, onu ömrümün axırına qədər unutmaram. O Bakıya gəlib bütün dosiyeləri qaldırdı və bütün şərqşünaslarla görüşdü. Onların arasından yalnız məni Moskvanın Sovet İttifaqının Xarici İşlər Nazirliyinə seçdi. Dəvətnaməni alanda ki, siz işiniz filan gündən başlayır, gözlərimə inanmadım. Və getdiniz Misirə səfirlikdə muavin oldunuz, katib oldunuz? Yox, bir səfirlikdə mən katib oldum, amma mən sizə deyim ki, Misirdəki təcrübə dünyanın heç yerində ola bilməzdi. Çünki Misir Sovet-Amerikan qarşı durmasının ön xətti idi. Mən Misirdə olanda, orada Greçko ilə də görüşdüm, Gramiko ilə də görüşdüm, ondan sonraki Kasigini müşayiət edirdim sirli danışıqlarda. Tərcüməçi idiniz? Tərcüməçi deyildim. Sovet İttifaqı diplomatik korpusunda tərcüməçi olmur. Orada yalnız ixtisası üzrə diplomat. Mən ən yüksək səviyyəli, deməli, siyasi səviyyədə, məsələn, diplomat idim, ona görə məni bu siyasi danışıqlara cəlb edirlər. Məsələn, iqtisadçını, iqtisadi, deməli, məsələlər üzrə müşavir başqası tərcümə edərdi. Ənvər Sadatla görüşləriniz olubdu, təbii ki. Ənvər Sadatla sözsüz ki, mənim görüşlərim birincisi səfirlə birgə mən olmuşam Ənvər Sadatın yanında, ondan sonra Kasıginlə birgə olmuşam, bir də Gereonun iki zabiti ilə. Müharibə vaxtı Sovet İttifaqı Sadatə kömək etmək üçün kosmosdan İsrail mövqeylərinin, tanklarının mövqeylərini çəkmişdilər, amma onu oraya yalnız çox inanılmış bir adam olardı. Mənim isə reputasiyam əla idi, sözsüz ki. Mən olduqca güclü, olduqca sadiq, mən həqiqədən də Sovet İttifaqına sadiq bir şəxsiyyət idim. Mənim xatirələrim başqa bir şey idi. Amma mənə vəsiyyət eləyənlər demişdilər ki, bu həyatla sən ayaqlaşmalısın. Nə qədər nifrət etsən, digərək ayaqlaşırdın. Mən də ayaqlaşırdım. Yəni ki, demək istəyirəm ki, Misirdə mən çox böyük dövlət təcrübəsi aldım. Ondan sonra mən Misirdən düz müharibədən sonra, Misirdən düz getdim Cenevraya, orada Sovet nümayəndə heyətinin üzvü oldum. Rəhbər Gramiko idi, müavini Vladimir Vinogradov idi. Ondan sonra mən bu işim zamanı Misirdə, Cenevada Yevgeni Primakovla tanış oldum. Məsələn, Yevgeni Primakov gözəl analitik idi, olduqca güclü bir deməli şəxsiyyət idi. Məsələn, o Vladimir Vinogradovu gəlib şiddətli surətdə tənqid etmişdi. Niyə görə? O, Sovet İttifaqının politbürosunu, rəhbərliyini aldadır. Çünki Ənvər Sadat Amerika ilə əlaqə qurmaq, Sovet İttifaqını isə üz döndərmək siyasətində başlamışdı. Amma Vinogradov istəyirdi ki, təmiz çıxsın bu işdən, tərsinə verirdi məsələləri. Məni də qoymurdu, məsələn, öz mülahizələrimi yazın. Moskva həyatınız sona çatır. Moskva həyatınız nə vaxt sona çatdı? Moskva həyatım mənim 1975-ci ilin axırında sona çatdı. Mən deməli, gözəl işlədiyimə görə, məsələn, baxmayaraq ki, mən milli azlıqlardanam, azərbaycanlıyam, Bakıdanam, məni düz mərkəzi aparata, özü də yüksək vəzifəyə təyin etdilər. Kim oldunuz? Mən onda deməli, Azərbaycan Xarici İşlər Nazirliyinin birinci katibi oldum. Bəli. Yox, onda müşaviri idim, yox. Yox, müşavir sonra oldum. Bəli, müstəşar sonra oldum. Müstəqillik dövrü gəldi, çıxdı. Nəhayət, müstəqillik dövrü mənim üçün, bilirsiniz mi, çox ağır niyə görə keçdi? 20 yanvar günlərində mən, deməli, Əlcəzairdə çalışırdım və 20 yanvar günlərində mən Sovet İttifaqından əlaqələrimi kəsib müstəqil surətdə Qarbaşovun Azərbaycana divan tutduğunu ifşa etmək istəyirdim. Mən birincisi Türkiyə səfirliyinə, səfir deməli Ömər Ersuna müraciət etdim, mənə siyasi sığınacaq verin. Mən Türkiyəyə gedib Türkiyə televiziyonunda çıxış edim. Dedi, olmaz, çünki biz Qarbaşovun dostuyuq, NATO dövləti kimi. Ondan sonra dostlarım Əlcəzairlilərdən xahiş etdim.
Və mənim səylərim nəticəsində Əl-Cəzair Hakim Partiyasının Politbürosu yeganə bir deməli, orqan oldu ki, Sovet İttifaqının Azərbaycana qarşı təcavüzünü pislədi. Başqa Türkiyədə bu barədə mən mövqeyi olmadı. Heç bir dövlətin mövqeyi olmadı. Ondan başqa onlar mənə tribuna verdilər qəzetlərində, amma öz adımla yox. Mən orada, məsələn, Qarbaçovun qara sifəti, ondan sonra Qarbaçov və Rusiyanın Azərbaycana koloniya, deməli, siyasəti, kolonizator siyasəti, külli miqdarda, deməli, məqalələrim olubdur. Onların hamısını gətirib Bakıda Əbülfəz Elçibəy onda gizlənəndə hələ ki, üzə çıxmayanda, patpoliyada olanda ona bağışlamışdım. Bəli, bəli. Elçibəy hökuməti sizi dəvət elədi müşavir kimi, dövlət müşaviri kimi. Elçibəy mənə əvvəl Xarici İşlər Naziri vəzifəsini təklif etdi, rədd etdim. Dedim ki, sizdə portfel davası başlayacaq, yeni hakimiyyətsiz. Mən istəmirəm burada iştirak edim. Onda Elçibəy mənə dedi, yaxşı, dövlət müşaviri kimi çalış. Dedim, yaxşı, öz işimdə qalıram. Və Elçibəy, mən nə cür sizə deyim? Mən öz işimlə məşğul idim. Çünki hakimiyyətə gəlmiş cəbhə nə xarici siyasətlə necə rəftar etməyi hələ bilirdi. Ona görə mən bütün bu məsələləri öz əlimdə. Azərbaycanın birinci növbədə Amerika ilə əlaqələri, Qərb ilə əlaqələri, Avropa ilə əlaqələrini möhkəmləndirmək. Və nəhayət siz ilk dəfə olaraq NATO bazalarının Azərbaycanda yerləşdirilməsinə bağlı bəyanatla çıxış etdiniz. Bu Heydər Əliyev dövrünə təsadüf etdi. Məsələ ondan ibarətdir ki, Azərbaycan çox kövrək bir vəziyyətdə idi. Heydər Əliyev ağır xəstə Ankarada Gülhanə xəstəxanasında. Azərbaycan müxtəlif şayələr bürüyür. Müharibə təzədən başlayacaq. Ermənilər nə edəcək? Mən bu şəraitdə özüm qərarı verdim. Və özüm bu bəyanatı verdim ki, Azərbaycan öz torpağında Amerika Birləşmiş Ştatlarının və NATO-nun bazalarının yerləşdirilməsinə hazırdır. Amma bu bəyanatdan sonra istefaya getmədiniz, sonra istefaya göndərildiniz. Mən istefaya göndərilmədim. Bu istefa sözündə mən çox təəssüf edirəm ki, bunu bizim deməli mətbuat orqanları düzgün başa düşmür. İstefa ərəb sözüdür. Yəni ki, bu əf olunmaq istəməyi istəyidir. Kim ki işləmək istəmir, öz xoşu ilə getmək istəyir, o istefa tələb edir. Amma kim ki işdən çıxarılır, onu işdən çıxarırlar. Sizi işdən çıxartdılar. Yox. Heydər Əliyev yanınızdaymı sizin? Bir ay mənim ərzəmə deməli, qol çəkmədi. Bir ay bütün Azərbaycan qəzetləri hər gün yazır. Bugün də Vəfa Quluzadənin ərzəsi imzasız qaldı. Sabah da ərzəsi imzasız qaldı. Mən demişdim ki, mən ərzə vermişəm və istefaya getmək istəyirəm. Səbəblərim səbəb də prezidentin özünə dedim. Nə idi səbəbi? İndi aça bilərsiniz. Səbəbi hamı, mən sizə deyim, ictimaiyyət bunu belə qarşıladı ki, bu İstanbul sammitinin ərəfəsində idi. Orada Qarabağ məsələsi üzrə hər hansı bir sənəd qəbul olunacaqdı. Ona görə ictimaiyyət bunu belə başa düşdü ki, mən Dağlıq Qarabağ məsələsinin bizim xeyrimizə olmayan həllin əleyhinəyim. Bundan başqa da mən sizə açığın deyim ki, mən öz xasiyyətimə görə məmur deyiləm və heç vaxt məmur olmamışam. Baxmayaraq ki, məmur işində 30 il çalışmışam. Mən ziyalıyam və ona görə də mən deməli ziyalı kimi xalqımla açıq danışmağa can atırdım. Bu da bir fürsət idi ki, mən buna nail olum və mən buna nail oldum. Ondan sonra 2002-ci ildə telekameralar qarşısında Heydər Əliyev məni geri qayıt, işinə dön dedi. Mən isə onda dedim ki, yaşıma görə gedə bilmərəm. Dedi, bəs mən dedim, cənab prezident, siz supermensiniz. Sabahsı gün bütün qəzətlər çıxdı ki, Vəfa Quluzada deyir ki, o sizinlə məsləhətləşirdi vəzifədən getməyinizə. Məsləhətləşirdi və mən bunda çox fəxr edirəm. Çünki məsələn Kivestdən əvvəl o mənlə məsləhətləşmişdi. Ona görə Kivestdə heç bir müqavilə imzalanmadı. Mən bunu öz mənim də burada payım. Sözsüz ki, qərarı mən qəbul etmirdim. Qərarı prezident qəbul edir. Amma onun məsləhətçisi kimi mən ona həmişə düzgün məsləhətlər vermişəm. Məsələn mən bir şey də deyə bilərəm. Mən Azərbaycana qayıdanda bir neçə ay Ayaz Mütəllibovla işlədim. Ayaz Mütəllibova mən çox düzgün məsləhətlər vermişəm, amma birisini də onun qəbul etməyib. Mənə tərsinə deyirdi ki, sən düz fikirləşmirsən, bu cür olacaq. Amma mən deyən kim oldu? Vəfa müəllimin bugün 70 yaşı var. 70 yaşlı Vəfa müəllimə dövlət qayğısı necədir? İnsanlara məsələn çoxuna orden verirlər, medal verirlər, deyək ki, fəxri pensiya təyin edirlər. Bugün Vəfa müəllim necə yaşayır 70 yaşlı Vəfa müəllim? Mən sizə deyim ki, mən öz pensiyamdan razıyam. Birinci bundan başlayayım. Çünki Azərbaycanda çox düzgün qərar qəbul olundu. Yəni, ömrünü dövlət işində keçirənlərə yüksək pensiya. Onun bütün deməli fəaliyyətini həm Sovet dövründə, həm indiki dövrdə. Sovet dövründə mən Mərkəzi Komitənin şöbə müdiri idim.
iki deməli strok ali səviyyətin deməli deputatı idi Azərbaycanda. Yəni məclis üzvü idim. Ondan sonraki müstəqillik dövründə də üç prezidentin müşaviri, dövlət müşaviri, təhlükəsizlik şurasının üzvü vəzifəsində. Ona görə mənə yaxşı pensiya verirlər, çox sağ olsun. Çox razıyam. O ki qaldı mənə ordin verilmir, medal verilmir. Mən birincisi hesab edirəm ki, düzgün edilir. Niyə görə? Ona görə ki, mən hakimiyyətdən özüm durub, qapını çırpıb çıxıb getmişəm. Bu cür adama nə ordin verirlər, nə medal verirlər. Ona görə mən hesab edirəm ki, bu tamamilə mən heç vaxtı təmənnəm olmayıb ki, mənə ordin ya medal verilsinlər. Sizə yada salım. Mən nə vaxt istifaya getdim? İstifaya gedəndə mənim 59 yaşım var idi. Məsələn, ordin medal deməli istəyənlər deyirlər ki, 60 yaşım tamam olsun, mənə ordin versinlər, bəlkə sonra gedim. Bu olmadı. Ona görə mən məsələn 50 yaşında da yenə həmin şey oldu. 50 yaşında da mənə nə ordin verdilər, nə medal verdilər. Çox sağ olun studiyanıza gəldiyinizə görə. Mən qeyd edim ki, 70 yaşında həmişə cavan Vəfa bəy, 70 yaşında ailəsində faciə oldu, oğlunu itirdi. Bu münasibətlə ona başsağlığı veririk və özünü isə 70 yaşı münasibətlə təbrik edirik. Can sağlığı, uzun ömür arzulayırıq və elə bilirəm ki, Azərbaycan xalqının Vəfa müəllim kimi təcrübəli, istedadlı diplomatlara və ağsaqqallara böyük ehtiyacı var. Yəni bu fərqli ağsaqqaldır. Fərqli ağsaqqal kimi biz sizi Obyektiv TV və Turan İnformasiya Agentliyi adından bir daha təbrik edirik. Sağ olun. Bugünkü qonağım hamının tanıdığı Xəzər Araşdırmalar Mərkəzinin rəhbəri Vəfa Quluzadə idi.